Azərbaycan və Ermənistan arasında növbəti dəfə əsirlərin mübadiləsi həyata keçirilib. Rusiyanın Qarabağdakı sülhməramlı kontingentinin komandanı general-leytenant Rüstəm Muradov sülhməramlılara məxsus təyyarə ilə bir əsirin Ermənistandan Bakıya, 5 əsirin isə Azərbaycandan İrəvana çatdırıldığını bildirib. 5-in 1-ə prinsipi bir çox insanlarda sual doğurur. Hərbi ekspert Şair Ramaldanov bunu Azərbaycanın qalib tərəf olması və Ermənistanda Azərbaycanlı əsirlərin azlığı ilə izah edir. Birincisi, ermənilərdə o qədər Azərbaycan əsiri yoxdur və düşünürəm ki, azlığı o tərəfdən bununla bağlıdır. O ki, qaldı 5, mənə elə gəlir ki, burada müəyyən bir yanaşma var, fərdi yanaşma var. Çünki bəzi ola bilsin ki, ermənilər silahlı olsa da, bəziləri azıb qalıblar, çünki orada yəni məşələr və s. belə hallar da olub və bizim güc strukturlarımız müəyyən bir reyd keçirəndə onlar artıq təqsilah olunub. Və bunlarla bağlı bilirsiniz ki, cinayət işi açılır və cinayət işində onların cinayətin tərkibini və cavabdehliyi müəyyənləşdirilir. Düşünürəm ki, ola bilsin ki, bu 5 nəfərin belə deyək, əli qana batmayıb və hansısa cinayət törətməyiblər. Bu araşdırılandan sonra düşünürəm ki, yəni bu yanaşmada ola bilər, daha çox buna ehtimal edirəm. Onlar erməni tərəfə sadəcə qaytarılır bu formada. Digər isə, əgər ayrı qana batır və ümumiyyətlə döyüşlərdən sonra hər hansı bir cinayətdə iştirak eləyibsə, əlbəttə o cinayətkarlara məsuliyyət daşımaq üçün Azərbaycanda qanunda nəzərdə tutulmuş cinayət məcəlləsinə uyğun olaraq tədbirlər görülür və onlar da əlbəttə değiştirilməyəcək. Ermənistan tərəfi son vaxtlar müxtəlif rəsmi səviyyələrdə Azərbaycanda onlara məxsus hərbi əsirlərin olması məsələsini qaldırır. Bu məsələyə beynəlxalq hüquqi müstəvidə aydınlıq gətirməyə çalışacağıq. Millət vəkili Nizami Səfərov deyir ki, 10 noyabr tarixli Azərbaycan-Rusiya prezidentləri və Ermənistanın baş naziri arasında imzalanan üçtərəfli bəyanatdan sonra Azərbaycan ərazisində gizlənən yaxud bu müddətdən sonra Azərbaycan ərazisinə daxil olan erməni silahlı qüvvələrinə mənsub şəxslər faktiki olaraq istər beynəlxalq hüquq, istərsə də milli qanunvericiliyə uyğun olaraq cinayətkar hesab edilirlər. Hərbi əsir beynəlxalq humanitar hüquqda təşəkkül tapmış bir termindir və bu kateqoriyaya daxil olan şəxslərin hüquqi statusu ilk dəfə olaraq hərbi əsirlərlə rəftar haqqında 1929-cu il, daha sonra 1949 və 1977-ci il tarixli Cenevra konvensiyaları ilə müəyyən edilib. Azərbaycan və Ermənistan isə Cenevra konvensiyasına 1993-cü ildə qoşulub. Beləliklə, hərbi silahlı münaqişə dövründə baş verən hadisələr birbaşa beynəlxalq hüquq normaları və prinsipləri ilə tənzimlənir. Ümumiyyətlə, hərbi əsir məsələsində hüquqi sənədlərdən irəli gələn bir sıra mühüm prinsiplər nəzərə alınmalıdır. Birincisi, hərbi əsir yalnız kombatant ola bilər. Kombatant münaqişə tərəflərinin silahlı qüvvələrinə mənsub olan və hərbi əməliyyatlarda iştirak etmə hüququna malik olan şəxslərdir. Bu anlayış Cenevra konvensiyalarına bir sayılı əlavə protokolun 43-cü maddəsində nəzərdə tutulur. İkinci mühüm prinsip ondan ibarətdir ki, hərbi əsir statusu yalnız beynəlxalq silahın münaqişə dövründə tətbiq edilir. Yəni, beynəlxalq xarakter daşımayan silahlı münaqişələrdə ümumiyyətlə hərbi əsir statusu tətbiq edilir. Üçüncü bir prinsip, bu statusun əldə edilməsi üçün silahlı münaqişə mövcud olmalıdır. Nəzərə almaq lazımdır ki, 10 noyabr 2020-ci il tarixdə Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyev tərəfindən, Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri tərəfindən imzalanan birgə bəyanat de facto və de jure münaqişənin bitməsini bəyan etdi. Möhtərəm canan prezident dəfələrlə qeyd etmişdir ki, artıq Dağlıq Qarabağ münaqişəsi mövcud deyil və tarixə qovuşmuşdur. 10 noyabr 2020-ci ildən sonra Ermənistan silahlı qüvvələrinə mənsub olan hərbi qulluqçular
Azərbaycan Respublikasının ərazisində yaxalanarsa, bu şəxslər heç bir halda hərbi əsir statusu əldə edə bilməz. Millət vəkili qeyd edir ki, üçtərəfli bəyanatdan sonra Azərbaycan ərazisində yaxalanan erməni silahlı qüvvələrinə məxsus həmin şəxslər casus kimi qeydə alınır. Onlar Azərbaycan Respublikası Cinayət Məcəlləsinin tələblərinə görə cinayət məsuliyyətinə cəlb edilməlidirlər. Xarici dövlətə aid olan silahlı şəxslərin Azərbaycan ərazisində yaxalanması Azərbaycan Respublikası Cinayət Məcəlləsinin tələbləri ilə tənzimlənib və bu şəxslər cinayət məsuliyyəti daşıyırlar. Onlar heç bir halda beynəlxalq hüquqdan irəli gələn müdafiədən istifadə edə bilməzlər. Həmçinin Azərbaycan öz beynəlxalq öhdəliklərinə sadiq olaraq 3-cü Cenevre Konvensiyası ilə nəzərdə tutulmuş bütün prinsip və normaları rəhbər tutub və hərbi əsirlərlə mübadiləni hüquqi müstəvidə həyata keçirir.